Təşəkkür edirəm. Bilirsiniz, minnətdaram, çox sağ olun. Bugün bilirsiniz, bizimlə sən çox insanların həyatında dəyişiklik eləyib, bunu bilirsiniz. Və bugün biz hətta bəzi insanlara stimul verib, çox insanlara stimul verib, hətta maddi və maddi dəstək ola bilməsək də bəzi insanlara, çox insanlara bir təkan, ikinci həyata qayıdış, ayaqda durmaq. Xüsusilə bilirsiniz, bu sənət adamlarına çox vacibdir. Çünki sənət adamlarını çox vaxt bir mənalı qarşılamazlar. Sənət adamlarını bəzən sevərlər də, sevməzlər də. Və bəzən ən adi bir söz belə o insanları sarsıdar, məhv edər, sındırar. Çox həssas olarlar. Söhbət əsil sənətkarlardan gedir. Bilirsiniz ki, bir il dörd ay bundan öncə bizim çox böyük bir sənətkarımız həqiqətən də özəl bir səsə, fərqli bir timbrə, özünə məxsus bir xırdalığa, boğaza malik bir insan var. O insan həqiqətən hər birimizin qəlbində öz məlahətli səsi ilə yer tapıb. Və biz o insanın səsini artıq bir layla kimi. Mənə o səs daha doğmadı. Niyə? Çünki Qarabağ sızıltısı var o səsdə. Çünki o səsdə bir Şuşa həsrəti var. Çünki o səsdə bir Qarabağlı qızının niskili var. Və bu səs böyük səsdir. Sadəcə olaraq bu səs demək olar ki, bir il dörd aydır ki, susub. Gəlmir. Obyektiv səbəblərdən gəlmir. Haqlı səbəblərdən gəlmir. Bəlkə o bir dağdır ki, o buna dözdü. Bacardı. Öhdəsindən gələ bilir. Hələ susa bilirsə də böyük şeydir. Allah heç kimə göstərməsin. Belə bir dərd, belə bir ağrı, belə bir acı. Düşünürəm ki, təsəvvür eləyərsiniz ki, mən hər zaman o insanla ünsiyyətdə olanda o insanın, deyək ki, həyat eşqindən stimul almışam. O insanın hətta yaşına baxmayaraq bu həyata olan eşqindən, şövqündən böyük bir enerji almışam ki, ilahi, insandakı enerjiyə bax, ilahi, adamdakı sevgiyə bax, həyata bağlılığa bax. Bir il dörd ay bundan qabaq, düz bir il dörd ay bundan qabaq ağlımıza gətirmədiyimiz, düşünmədiyimiz bir şey o insanın başına gəldi. Açığı məni də çox sarsıtdı, mənə də çox pis təsir etdi. Üstündən bir il keçdi, hər kəs onu istədi ki, görsün səhnədə, səsi gəlsin, heç olmasa görsün, amma çıxmaq istəmədi, mən ona haradasa bəraət qazandırıram. Mən başa düşməyə çalışıram. Düzdür, o qədər çətindir ki, onu anlamaq çox çətindir. Amma ki, haradasa adam başa düşə bilir, başa düşməyə çalışırsan. Və çalışdıq ki, o bugün bizimlə olsun. Ona bizimlə sən deyək. Ona bir stimul verək. Ona yenidən bu səhnəyə qayıdışını istəyək. Məncə istəmək lazım. Təsadüf mü deyək? Həyat doğrudan da, mən həyatda heç nəyin təsadüf olduğunu inanmıram. İnanın səmiyyətmə. Sən, danışacağım səndən. Sən, bilirəm, çox ağırdır sənin itkin yeganəm. Burada oturanların zaten hamısının dərdi ağırdır. Yaza xanımın da dərdi ağırdır. Səadət xanımın da, Şəfiqə xanımın da. Yeganənin dərdi də ağırdır. Yeganə özəlləri ilə anasını yola salıb və bayaqdan baxır, seyir eləyir. Bütün bunlar hamısı olacaqdır. Və bugün elə bir dəhşətli talə ilə biz üz-üzə qalacaq ki, mən sanki proqramı bitirib gedəndə mən düşünmüşdüm ki, bitdi də artıq.
bitdi artıq bu adamı, o happy end deyilən bir şey var, xoşbəxt sonluq. Həyatında bir qanadı olmasa da bir xoşbəxt sonluq deyib yola saldıq adamı. Amma hər şey ondan sonra başladı, dəhşətə gələcəksiniz. Həqiqətən bu inanılmaz bir şeydir. Bu yalnız filmlərdə olar, kinolarda olar, nə bilim, bir möcüzədir deyərdim ki. Amma bunların hamısı biraz sonra baş verəcək, amma hal-hazırda istəyirəm. Onu biz layiq olduğu kimi qarşılayaq. Bir il dörd aydan sonra. Doğrudan da dəyərli bir sənətkarı, gözəl sənətkarı, böyük, ürəkli bir insanı studiyamıza dəvət eləmək istəyirəm. Gəlin qarşılayaq gürültülü bir alqışlarla. Gəl Zöhrə xanım, gəl. Təşəkkür edirəm hər birinizə. Xoş gəldiniz. Çox sağ olun. Xoş gəldiniz. İndi necəsiz? Baba sağ. Baba sağ. Toparlana bildiniz? Yox, toparlanmaq da ömürlük də. Toparlana bilmirəm. Amma ki, istəmirəm kiminsə qanı qaralsın. Yəni, yükləyim dərdimi tamaşaçılara, onu da istəmirəm. Də. Özüm bilirsə, möhkəm qadınam. İstəmirəm. Təəssüf ki, sabi sən nə haldəm, elə biləm ilk dəfə də efirə çıxıram həyatımda. Elə bir vəziyyət deyəm. Nə hiss elədiniz oradan çıxanda? Oradan çıxanda dizlərim əsirdi. O qədər həyəcanlıyam ki, bir neçə vaxtdır. Mən son dəfə sənin verilişindən ayrılmışam. Bəli. Ondan sonra da efirə çıxmamışam. Sənin verilişinə də özü yolladı məni ki, nə olub, mənə niyə getmirsən verilişlərə? Hətta mən xatırlayıram ki, biz sizlə söhbət elədik. Hətta proqramda, belə deyək, Zöhrə xanım doğrudan da bura gələndə mənə həmişə deyirdi ki, mən öz dərdimlə, öz problemlərimlə heç kimi yükləmək istəmirəm. Mən belə bir insan deyiləm. Mən istəmirəm ki, kimsə mənim dərdimə ağlasın, pis olsun, bəlkə sevinsin, bilmirəm. Bu dərd mənim deyə. Yox, ondan qabaqki mən məsələni deyirəm, övladınızdan öncəki məsələni deyirəm. Hansı ki, onda siz bilirdiniz ki, problemi var. Bilirdim. Həkim demişdi ki, 5 ay ömrü qalıb. O dediyi vaxtda mı oldu hər şey? O dediyi vaxtda oldu. Harada qoymuşdular diagnozu? İsraildə əməliyyat olmuşdu. Həkim dedi ki, haçansa tərpənə bilər bu dərd. Yəni ki, nə bilim, onun ən pis növündən idi də, sağalmaz növündən idi. Neysə, heç ölməli oldu. Heç kimin balası, mən heç kəsə arzu eləmirəm. Evlad dağı, heç kəs görməsin, heç kəs. Nə dinli, nə dinsiz, nə müsəlman, nə xristiyan. Allah heç kəsə evlad dağı verməsin. Amin. Amma mən hərdən zor, mənə gəlib çatdırırlar da, özüm də oxuyuram şərhləri, kommentləri. Bir də görürsən ki, biri yazır ki, əcəb oldu, Zöhrə çox göynən gedirdi. Yox ya. Bunu nə qədər gərək manqurtlaşasan. Qəddar olasan. İnsanı hisslərin itə.
yeganə balasını itirən bir anıya sən bu sözü yazasan. Mən onu yazana da bala dağı arzulamıram. Bircə şey arzulayıram, mənim kimi ruhu ağrısın. Mənim kimi ruhu sancsın. Yerlə göy arasında yaşasın mənim kimi. Mən bunu arzulayıram. Hər kəs elə komment yazır. Biri də yazıb ki, hində çıxıb oxuyacaq, yalandan deyəcək, balam yuxuma girdi, dedi, çıx oxu. Mən o mənada dedim ki, deyirlər, ruhlar eşidir axı hər şeyi. O mənada deyirəm ki, heç olmasa eşitsin ruhu ki, gəlsin yuxuma. Gəlmir mi yuxuma? Gəlmir, bir il dörd aydır mən onu. Heç görmürsün? Heç görməmişəm, heç görməmişəm. Belə komment yazarlar. Nə deyim vallahi, inşallah deyim. Yox, siz onu bir kənara qoyun. Yəni, o qədər cahil insanlar da var. Təbii ki, acını, dərdi yaşamadan, hiss etmədən danışan insanlar da var. Zöhrə xanım məncə heç vaxt göylə getməyibdi. Düzdür, sənəti hər zaman göydədir. Göylə gedə bilər. Sənəti göylə gedir, bəli. Hə? Sənəti göylə gedir, şəxsiyyəti göylə gedir. Amma... O türklərin bir sözü var, alçaq könüllü olmaq. Yəni, o qədər, belə deyək də, sadə dil, o qədər rəhim dil, o qədər qonaqpərvər, o qədər səmimi bir qadındır ki, mən düşünmürəm ki, yəqin ki, o adam sizi heç tanımır. Heç, məsələn, insanlar var ki, səhnəyə çıxırlar, səhnədə başqa cür edirlər və biz onu nə qədər çalışırıq deyək ki, acaba siz onları pərdə arxasında görməmsiniz, o qədər yaxşı adamdır. Amma sizin buna da ehtiyacınız yoxdur, çünki siz necə varsınız, həmişə elə görsənmişsiniz. Cəmaatın məndə işi yoxdur, tamaşaçıların. Öz içimiz yazır onu. Mən Arifada onu öz içimiz yazır. Yəni, mən göylə gedib neynəmişəm, hansı villamı nümayiş elətdirmişəm, hansı bahalı maşınımı nümayiş elətdirmişəm, hansı qaşdaşımla fərəhlənmişəm. Ola bilər ki, məsələn, nöqsanın üzünə demişəm. Mənim bir qəbahətim bu ola bilər. Mən nəkariyəm ki, kiminsə qəlbinə toxunum. Mən heç vaxt qəlbə toxunmamışam. Nə deyim, valla? Bu müddət ərzində yanınızda kimlər var? Gəlib gedənlər, dəstək olanlar, hər dəfə zəngləşənlər, halınızı soruşanlar? Yəni, bütün incəsənət məni tək qoymadı. Zor, bu elə bir... Məclis idi ki, elə bil ki, nümayiş idi, hamısı gəlmişdi. Məclislərə, yas məclislərinə getməyənlər də gəlmişdi. Mən hamısına minnətdarlığımı bildirirəm. Zəng eləyirlər mənə, zəng eləyir mənə Vüqar Əhməd, Zakir Əliyev, Almaz Orucova gəlmişdi, Tacir Şahmalıoğlu gəlmişdi, Pünhan İsmaillı evə gəlmişdi, Sevinç Sarıyeva gəlmişdi. Niyam Salami zəng vurur mənə, İzzət Bağırıb tez-tez zəng vurur mənə. Hamısı, mən deyə bilmər, hamısı mənə ürək-dirək verir, hamısının fədası yolu. Mən nə deyim ki? Mən heç bilməzdim mənim başıma bu boyda böyük dərd gələ bilər. Allah Taala... Elə insan tanıdınız mı ki? Məsələn, mən yadımdadır. Söyləyəcəm uşaqlar, biz Zöhrə xanıma bir stimul vermək üçün bugün studiyamıza çağırmışıq və biz onu daha da qəmgin etmək üçün, daha da o dərdinin üstünə bir dərd gətirmək üçün yox, bu studiya yalnız dərdlilərin dərdinə su səpmək üçün. Təbii, biz nə etsək belə Zöhrə xanımı bugün nə iləsə təəccübləndirmək, nə iləsə yarasına məlhəm olmaq qeyri-mümkündür. Çünki onu biz heç cürə geri qaytara bilmərik. Bu mümkün deyil. Və mən heç istəmirəm ki, çox o türklərin də çox qəşəng bir sözü var, odaqlanmaq onun üzərinə. Çünki bu bir həyatdır. Hamımız bu həyatın sınağından keçəcəyik. Mən bayaq nəyə sözümü gətirmək istəyirdim? Aeroportda biz sizlə təsadüfən görüşdük. Mən Yesintükdən gəlirdim, siz Kislovodskdən gəlirdiniz. Və... Zöhrə xanım, orada bir söz söylədiniz. Söylədiniz ki, Allaha dedim ki, belə danışan, dedim, yarab, mən də nəyə ehtiyacım var? Mən bundan sonra nə göstərəcəksən ki? Soruşurdum Allah. Niyə soruşurdunuz ki? Nə biləm. Dedim, ilahi, şükür sənə məni belə rahat yaşadırsan. Axı, hər qara zolağın bir ağ zolağı, hər ağın da bir qarası var. Elə bil hiss eləmişdim ki, həyatımda nəsə bir tsunami olacaq. Onu mən hiss eləmişdim. Yəni, bir sakitliyi hiss eləyirdiniz həyatınızda. Hər şey rəvandır, yaxşıdır. Hər şey rəvandır, yaxşıdır. Bu dərəcədə ola bilməzdi axı. Ola bilməzdi bu dərəcədə. Allah dedi, deyən göstərəcəm.
Görün, mən elə bilirdim, mənə nə, kaş mənə nəsə eləyəydi. Ağıllı balam, ağıllı başından xəstələndi. Bəs həkimlər nə söyləmişlər? Yəni, nə qədər idi ki, bu onda var idi? Birdən mi yarandı? Qəfil oldu. Birdən. Niyə, nədən, səbəbini nədən söylədilər? Bilmədik. Demədilər, nəyə söykənir, məsələn, bundan əmələ gələdi? Deyil, o haçansa başı, həqiqətən də bir dəfə ikinci mərtəbədən ayağı sürüşdü. Yıxıldı, amma başı dəymədi axı. Həkim deyir, olub belə başı haçansa harasa dəyib. Və belə bir zədələnib, elə bir yerdə olub ki, yəni bu artıq qeyri-mümkün. Yox, yox, başını xilas eləməkdə yəni. A, bu, indi də deyilər, yazıdır. Bəlkə mənə ürək-dirək verirlər, nə bilim. Ağılı balalar qoyub gedib, ağılı həyat yoldaşı qoyub gedib. Hər şərait yaradıb onlara. Amma mənə özü lazımdır. Müsaur mənə özü lazımdır. Özünü istəyirəm, balamı istəyirəm. Razıyam, gəlsin, yuxuda desin ki, yerim yaxşıdır, ağlama. Ona da razıyam, göründü nə həddi. Gəlmir. Heç görə bilmirsiniz? Heç görə bilmirim. Bəlkə sizi narahat eləmək istəmir? Əksinə belə narahat eləyir məni. Gəlsin desin, yerim yaxşıdır da, narahat olma. Allah rəhmət eləsin, Zöhrə xan. Amin. Allah rəhmət eləsin, Allah o dünyasını versin və Allah yerini cənnət eləsin. Biz heç, yəni, bayaq söylədiniz, doğrudan da Allah heç kimə o bala dağını, bala ağrısını göstərməsin. Bu dərd mənimdir, mən bilərəm necə çəkirəm. Yəni, o, biri yazır oxumasın, biri yazır oxusun. Mən heç kəsə də məsləhət eləyən deyiləm, oxuyuram, oxumuram. Mən o yaşda deyiləm, baxı, kimsə o arşın mallığına döndü. Biri deyir oxu, biri deyir oxuma. Biri yazır o cür oğul itirib oxumasın. Mənim içimdən gəlmir oxumaq. Mən son dəfə onun üçün oxumuşam. Başının üstündə layla deyirdim ona. Dedim, oxuyum sənin üçün, israf et. Belə elədi, oxu. Bizə lirika söyləyirdi. Oxudum. Ondan sonra da oxumamışam. Ondan sonra heç oxumaq təbim də yoxdur, quruyub. Nə oxuyum, bundan sonra? O ki var oxumuşam. 40 ildə oxuyuram. Amma bilirsiniz, Zöhrə xan, burada hardasa razılaşmıram sizlə. Siz razılaşdınız mı Zöhrə xanla? Mən razılaşa bilmirəm. Niyə? Çünki sənətkar özünün deyil, ailəsinin də deyil. Sənətkar xalqa məxsusdur. Sənətkar incə sənətə məxsusdur və düşünürəm ki, sənətkar qərar verməməlidir, bu barədə qərar verə bilməz. O, özündən asılı deyil. Çünki sizin oxuduğunuz əsərlər, sizin yaratdığınız o ifalar yalnız və yalnız bu xalqa məxsusdur, bu millətə məxsusdur, bu mədəniyyətə, bu incə sənətə məxsusdur. Siz qərar verə bilməzsiniz bu barədə, mən belə düşünürəm. Bəlkə mən yanılıram, bəlkə mən səhv edirəm. Bəlkə bunu demək çox asandır, amma onu bilin ki, bunu sizə demək çox çətindir. Sizin vəziyyətinizdə olan bir insana bunu söyləmək çox çətindir, çox ağırdır. Mən istəyirəm bugün sizi tək qoymayan insanları bura dəvət eləyəm. Gəliblər və istəyərdim ki, onları dəvət eləyim, gəlsin, daha sonra reklamlara bağlanacaq. Beləliklə, filologiya elmləri doktoru, professor, Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun Mətbuat, Tarix və Publisistika şöbəsinin müdiri Vüqar Əhmədi dəvət edirəm studiyamıza. Hoş gəldiniz. Respublikanın əməkdar artisti Zakir Əliyevi dəvət edirəm studiyamıza. Gəlin, bərabər rekortacı bəy, ürəyiniz artı istəyir, əyləşə bilərsiniz. Zakir bəy, üzr istəyirəm, Zakir bəy. Siz əyləşin, mikrofon özü gələcəkdir, narahat olun.